Menaşoğlu dağlar hay bala. Çeşmeli çulu dağlar ha dağlar. Böyle burada bir dağlı evler vardı. De görüm hani dağlar ha dağlar. Ha dağlar ha dağlar. Anama de. Anama de. Balası gel. Canay Firengiz hala. Gücün bir sözünə çatır, bir də gözünə. Söz aciz qalıb ağıya çevrilir, göz də aciz qalıb gölə. Ağam gəl, hay ağam gəl, ölməmişəm sağam gəl. Bala, neçə əldə dost ağam gəl, ey gəl, ey gəl. Dağlara dey. Çekmesin bir dağ, dumanla perde. Yağıdan bir il evvel kurtarılan bu yerlerin görüntülerine hamı döne döne bakıp, ama yine de herkes öz yurdunda nese kaldığına inanır. Gelip görende ki burada bir topa büzüşmüş daşkalak var, bir iki paslı demir, beş altı yaban ağaç. O anda insan bir gözüne bir de sözünə mühtaç qalır. Deyir, ağlayır. Deyir, ağlayır. O daş qalaq, o viranəlik bir cüt ox olub adamın gözünün də, qəlbinin də, ruhunun da şah damarına, qara giləsinə batır. Evinə yol tapmayan, mina axtaranın açdığı cığırla əsə-əsə addımlayan Firengiz xalayla övladları kimi. Ay bala, keçmək olur ora. Qapı baca hamı çox deyir. Hey, zat tökmüştüm, ey kır tökmüştüm yola. Yol da yoktu. Aman ay, aman Firengiz xalanın 88 yaşı var. Çoxunuz onu tanıyırsınız. Ağdamlı xanəndə xalq artisti Nəzakət Teymurovanın anasıdır. Ağdamın Əliağalı kəndindəndir. Qəhrəman ana 1-ci Qarabağ müharibəsi veteranıdır. Yanasan erməni, yanasan erməni, yanasan. Bizi yandırın, söktün. Ağdam kimi yeri aldın. Kəndi aldın. Belə gözəl yerlərimiz aldın. Bura zalımız indi. Hara var? Deyilən ora. Nə? Bura qoxnaydı. Ora şəbənd idi də, yanına gəlir. Hə. Ağaçlar bitirin. Ağaçların yoxdur heç biri. Yox, ağaç qalmıyor. İşğaldan qabaq ki bu evdəki güzaranınızdan bizə biraz danışın. Mən güzaranım olacaqdı, nənə sana qurban. İşləyirdi, gəlirdi. Belə yaxşı gün keçirirdim. Çox yaxşı gün keçirirdim. Çox yaxşı. 29 il bir Salavayda işləmişəm. Sonra müharibə başladı. Müharibə başlayandan sonra əskərlər gəldi, töküldü ora. Bir 5-6 ay işlədik. Ondan sonra dağıldı ora. Dağıtdılar. Gəldim, mana gəldim, dünən gəldim. Balayım, mana dünən gələsiniz sizi. Geldim yerimi, yurdumu gördüm, ölümlü baktımdı. Allah ölenlerimize rahmet eylesin, Allah çavanlara değmesin.
Allah cavan cavan ölen balalara rahmet eylesin. Amin. Fərəngiz xalanın gözü elə hey təndirini axtarır. Təndir hər ocağın bərəkətidir. Hər insanın göz bəbəyi, gözünün qara giləsi onun dünyasının işığı olduğu kimi, hər ocağın təndiri də onun bərəkətinin işığıdır. Kiminsə sevdiyi onun qara giləsidir, kiminsə gözünün yağına yedirtdiyi balası, kiminsə gözünün ağı gedənə dək zəhmət çəkib qurduğu yurt yeri onun qara giləsidir. Kiminsə bəlkə otağının bir küncü heç vaxt söyləmədiyi səbəbdən evinin qara giləsi, kiminsə ömrünün bir anı onun qara giləsidir. Kiminsə boğazında düyünlənib qalan bir yudum qəhər onun qəlbinin, kiminsə qəlbinin 40-cı otağında gizlətdiyi bir xəyal onun arzularının qara giləsidir. Hər kəsin isə vətəni, Qarabağlıların da Qarabağı onların ömürlərinin qara giləsidir. Qara gilə, qara gülləyə tuş gələndə dünya qara geyinir. 27 il Qarabağ cəmaatı həmin qara geyimdə gəzib. İndi Azərbaycan ordusunun sayəsində Qarabağlılar əyninin qara libasını çıxarıb. Amma gəlib doğma yurdu viranə görəndə bir gözləri gülür, bir gözləri ağlayır. Çünki mənfur ermənilər Qarabağın işğal etdikləri ərazilərini dünya tarixində misli bərabəri olmayan vəziyyətə salıblar. Ağdamı isə ruhlar şəhərinə çeviriblər. Nəzakət xanım gilin ata yurdu da Ağdamın işğal zamanı yerlə yeksan edilmiş yaşayış məntəqələrindən biridir. Buralar hamısı şam ağaçları idi. Necə söküklər elə biləsən? De oradan heç elə bir şam ağacı. Heç elə bir şam ağacı yoxdur. Bir həylə ağaçdan nə tər doğrayıb aparıblarsa, aparıblar, yandırıblar, nə bilim. Bir həylə şam ağacı vardı. Meşə idi, meşə. Burada Yasəmən vardı, hə? Bu Yasəməndir. Bu deyil, burada idi. Gəlmiş həyəm utaqlam Uyadam səni Qara giləm Uyadam səni Nə gözəl xəq iləyim Nəzakət xanım Ölkəmizin ən gözəl, ən əsrarəngiz qadın səslərindən biri burdan pərvazlandı. Bəli. Bax, necə oldu? Necə başladınız oxumağa? Necə oldu burdan pərvazlandınız? Götürüm mən qaçaram aradan səni Demək, bacımın səsi var idi. Mən də orta məktəbdən başladıq da. Yəni, biz Arzu müəlliməm var idi, mən aparırdı həməşə pioner evinə, orada çıxış eləyirdim. Orta məktəb qutarandan sonra Bakıya getdim, texnikuma girdim, sonra institut, akademiya, nə mən belə... Siz bugün mənim gəncliyim gəldiniz. Səbrəyəm kəstim Onsuz da danışa bilməyəcəm ki. Sil gözün yaşın qara giləm ağlama bəstir ayımın sil gözün yaşın qara giləm ağlama bəstir Mənim ən təmiz, sağ xəyal qurduğum yerlərim. Bax, bu evimiz olubdur.
Allah'a kurban olayım, şükür Allah'a ki yine bu torpaqlar bize qaytarılıb. Yine bu ayağımız, bak, elə bu torpaqlardan yaranmışıq da. İllərim o kadar tez geldi, keçdi ki, elə bir ki, mən bu illər, bu günlərinə 16 yaşımdan burada çıkmışam. O xəyallarımın arxasınca getdiyim nəzakət gəlib bugün bura. Özünüz də görürsünüz nə gündədir. Evlər, hər kəsin, hər yerdə, hansı rayon olur olsun. Bax belə ermənilər bu vəhşilikləri eləyiblər. Öz sakinlərinə qovuşdu. Bax illərdir biz bunun həsrətinlə yaşamışıq. Mən onu qeyd edeyim ki, həmişə qəlbimizdə bir yük daşıyırdıq. İnanın ki, Ağdam halından 44 gün müharibədən sonra mən hər gecə elə bil ki, məni oyadırdılar ki, ruhən mən belə duyğusal adamam, ruhən belə xəyallarımın, nə bilim, elə bil ki, ruhum buradaydı, özüm oradaydım. Cismən elə bil özüm gəzirdim oralarda, ruhum buradaydı. İndi birləşdi. Həqiqətən də birləşdi. Bilirsiniz, mən həmişə deyirəm ki, insan, torpaq hər şeydən ucadır həyatda. Hansı arzulardan uca deyil bu torpaq. Mənim üçün elədir, bilmirəm ki, sənətdə ola bilər, olmaya da bilər. Amma vətən, doğulduğun yer sənin üçün müqəddəsdir. Mən belə hiss eləyirəm, mən belə gördüm bu neçə illərdə. Ən xoşbəxt günlərimdə də, ən, nə bilim, şöhrət qazandığım illərdə də mən çox narahat, belə qəlbən, içim gülmədi, bilmədim niyə. Bilmirəm o, bax burada olan hadisələr məni qəlbən, ruhən yıxdı gənc vaxtından. Heç nəyə sevinə bilmədim, bilmirəm. Ola bilər ki, insan, bilirsiniz, biz ifaçıyıq. Üzümüz dəyişə bilər, üzümüzə nəyisə vura bilərik, amma qəlbimiz həmişə mənim özümə aiddir. Yəni, mən həmişə bir narahatçılıq olur mənim qəlbimdə. Hüzur tapmamışam burada. O səsinizdə bilinib. Əliağalı Əlimədətli kəndi ərazisində bu ailənin 3 yurd yuvası olub. Frəngiz xala və rəhmətlik həyat yoldaşı Xosrov dayı Əliağalı kəndindəndir. Əvvəlcə ilə orada yaşayıblar. Uşaqların bir neçəsi orada doğulub. Əlimədətli kənd sovetliyinə daxil olan Xaçınçay qəsəbəsinə işləməyə gəliblər deyə, sonra ilə burada yuva salıblar. Əvvəlcə qəsəbənin yuxarısında yaşayıblar. Frəngiz xala qəsəbədəki 136 sayılı peşə məktəbində aşbaz, əri isə komendant işləyib. Ərarvat ikisi də işə yaxın olsun deyə məktəbin yanında təzə ev tikib ora köçüblər. İlk dayanacağımız elə onların sonuncu yaşadıqları evdir. Pləkənlər var idi axı burada. Hə, bunlar da böyüklər idi. Hə, buradan. Onlar məhz bu evdən köçkün düşüblər. Bütün qəsəbə cəmatı kimi ayaq yalın baş açıq çıxıblar. Həmənki gün var idi ki, biz buradan qaçıb canımızı qutaranda, bax, bura düşmüşdü, biz səhər-səhər idi də yatmışdıq. O vaxt gördüm ki, bir də gördük ki, ev sirkələnir və şüşələrin hamısı bu, bizdə aynəbət deyirlər də. Şimdi bütün hamısı cilik-cilik oldu, bacımın qızı, bu Nərgizin uşaqları, zat, bax, belə heç paltar giyinməyə bizim imkanımız olmadı, bax, bu onun yeridir, bax. Elə demək olar ki, hə, bax, evim, 5 metrlik idi bax, da, bu, evin tuşudur. Budur, bax, bu da açılmayandı. Bu, ondan sonra da, bax, bura atıflar görsən, qardaşım. Eyni günü düşmüşdü. Yox, ondan sonra. Bizdə qırat atırdılar, bomba atırdılar. Yəni, elə atırdılar da, hamıda yaşayırdı. Heç adam inanmırdı ki, adam alırlar. Elə vuruşma ola-ola elə cəmaat sakinlər necə də elə yaşayırdılar. Bax, burada da darvazamız var idi. Çıxdım, gördüm ki, cəmaat elə əyəx yalın baş açıq, bax, belə götürüb, bax,
bu tərəfə qaçırdılar da, kənddən çıxmaq istəyirdilər. Buradan çıxanda bir də gördüm ki, qonşularımız da yaralıydılar. Elə bizim Əlmədətli kəndində o tərəfdə bir evə düşmüşdü. Bir ailəni məhv eləmişdi. Tərrıx dağını görürsünüz, oradan bizi atırdılar həmişə. Oradan da üst açıq maşına minib qospitala getdi bax o vaxtı. Bir ailədən 9 nəfər. Firəngiz xala özü, 2 oğlu, 2 qızı, 1 yeznəsi, 3 nəvəsi Qarabağ müharibəsi başlayanda cəbhəyə atılıb. 6 kişi döyüşüb. Qızının biri rabitəçi, digəri tibb bacısı işləyib. Firəngiz xala gah oğlanlarının xidmət etdiyi hərbi hissədə, gah da qızının işlədiyi hərbi hospitalda yemək bişirib. Hospitalda həkimlərə yemək bişirdim. Bir 10 ay, 15 ay orada işlədim. Sonra oğlumu çağırdılar əskərə. Dedim, sada düşməsin, nədir? Oraya qırğan olur. Getdim, onu da götürdüm, yenə bir ayrı batalyona getdim. Getdim, öz qonşumuz olub. Yelmar batalyonunda işlədim. Yelmarın batalyonundan işləyəndən sonra da elə atdılar ki, gecə nətər atdılarsa paltarımızı götürə bilmədik. Getdik, üç olana çıxdıq, piyala, zaddan, olduğumuz yerdən. Ananız oğlanlarını tək qoymamaq üçün? Arxamızca gəldi. Gəldi harada ki, biz 708-in 7-ci batalyonunda olmuşuq. Anam qoymadı ki, yox, mən də sizinlə gedəcəm. Gəldi elə bizlə də, həqiqətən də, müharibə qutarana qədər bizlə orada qaldı. Yemək pişirdi saldıqlara. Döyüş yolunuzdan da biraz danışın, xahiş edirəm. Döyüş yolum Kəmənli, Novruzdu, Mil Kombinat deyilən bir yer var ora. Taxıl məhsulları kombinatı. Bəli, oralarda. Ondan sonra da bizi apardılar Seyfəlidən, özə 95-ci ilində uvolt elədilər də, yaşı həddi ucu, o həddi ucu, amma balaca qardaşım orada qaldı. Ağdamda ilk yaranan milli qəhrəmanımız Şirin Mirzəyevin batalyonunda ilk qızlardan biri mən idim o zaman. Əvvəlcən elə-belə rabitəçi kimi çalışdım. Sonra rabitə üzrə bölmə komandiri vəzifəsi verildi mənə. Elə 93-cü il buradan çıxana qədər, yerimiz gedənə qədər bölmə komandiri işlədim. Bizim qəsəbəmizə 40-60 dənə bomba düşürsə azdır deyərdim. Gündə? Gündə. Bir ay 10 gün bizim bu qəsəbəmizə 40-60 bomba düşübdü. Yəni təhlükəli idi, amma o təhlükəyə baxmayaraq mən bir gündə icazə alaraq getmədim bir yerə. Bombalar düşsə də mən batalyonumuzda, ştabda, telefonun arxasında, rasiyanın arxasında məlumatı ötürmək üçün otururdum. Kim getsə də mən qalırdım ki, uşaqlarımız irəlidədir, xəbər verirlər, xəbər verməliyəm komandirimizə, başqalarına, tanka, başqa briqadalara, batalyonlara məlumatların hamısını mən verirdim. Dəftərlərim vardı. O vaxtki döyüşdən yazdığım xatirələr, bütün döyüşlər, nə məlumat yazırdım. Mən ümumiyyətlə həm rasiyada danışırdım, həm də döyüşün gedişatını yazırdım. Necə oldu, kimlər danışdı, kimlər nə dedi, hamısını dəftərə, obş dəftərə qeyd edirdim. Onu gizlətmişdim. Çox ev ki, girmək olmur, bir istəyirəm ki, görəm, qoyduğum yerdə durur, durmur. Bu evinizdə gizlətmişdiniz. Təəssüf ki, bircə dənə cığırla hərəkət eləmək imkanımız var təhlükəsizlik nöqteyi nəzərdən. Evin içi də hamısı ağac, kol-kos, ora girmək mümkün deyil. Orada günlərcə təmizlik işi getməlidir ki, siz ora girə biləsiniz. Çox təəssüf ki, o dəftəri axtarmaq imkanımız yoxdur. Amma kaş ki olsaydı çox və kaş ki o tapılsaydı. Kaş ki tapılsaydı, çox istərdim tapılsın. O demək olar ki, kitab yazmaq olar onlardan. Çünki o 91-ci ildən 93-cü ilə qədər olan müharibənin gedişatı, kimlər danışıb, batalyonumuzda nə hadisələr olub, necə olub, hamısını mən yazırdım, qeyd eləməyə xoşlayırdım mən. Çox heyf ki, anidən mən hospitalda anamla bacım işləyirdi. Yanlarına gedəndə mən getmişdim yanlarına, yolda mənə xəbər verdilər ki, geri qayıtma, artıq yerimizə ermənilər girir. Bu 23 iyulda, o 93-cü ildə olmuşdu. Uşaqlarımı Nəzakət xanımla, ibadət bacım var, ona həvalə elədim. Çıxdım, gəldim hospitala. Mən tibb bacısıyam həm də.
Biz bir dene stola bakmırdık. Biz 12 tane stola bakırdık. İşledim bir müddet, işledim. Sonra uşaqlara göre hem de şey, Mahrızı'dan köçdüler Qaradağlıya. Qaradağlıdan sonra Sarıcalıya gedəndə mən Bakıya gedəsi oldum da uşaqlara göre. Ama anam kaldı. Anamla işləyirdim mən. Anam yeməyimizi pişirirdi, mən tibb bacısıydım. Apardım uşaqları verməyə hospitala, anaların yanına. O qədər orada gözlərim faciəvi bir şeyler gördü ki, nə bilim, orada neçə dəfə gördüm onları. Bax, birinin kıçasını götürdülər, kəsdilər, apardılar, bastırdılar. Birinin qolun, el olurdu ki, belə koridor var idi orada. Birinci müharibədə də. Nə bilim, onları hiç xatirimə gətirəndə belə havalı kimi olmam həqiqətən də. Bugünkü günə şükür, yenə şəhidlərimizin qanı yerdə qalmadı. Bax, bu torpaqları aldıq. Ondan böyük xoşbəxtçilik heç mən heç nə də görmürəm. Nə var da, nə dövlətdə, bu torpağın azadlığın olmayan yerdə heç bir varlıqdan söhbət ola bilməz. İnanın, o 44 gündə həm ağladıq, həm sevincim, insan sevincindən nətər ağlaya bilər. Bax, hönkür-hönkür bütün günü gözümüz qalmışdı televizordə. Ay Allah, bugün hansı rayon alacaq. Baxmayaraq ki, Ağdam da olmuşam. Azərbaycan bütöv olanda gözəl olur. Mən hər bir torpağın azad olmağın sidqi ürəkdən həmişə arzulamışam ki, dövlətimiz, millətimiz həmişə güclə olsun. Şükür bugünümüzə, şükür Allah. Allaha qurban olum. Yenə öz torpaqlarımız özümüzdədir. Bütün dağılmış viranə qalmış halı ilə gözünüzün. Gözəldir və siz öz həmin... Bəli, həqiqətən də. Zövq aldığınız, ruh aldığınız, xəyal qurduğunuz və bu istedadı qazandığınız torpaqdasınız bugün. Həqiqətən də. O qədər bugünlərinə xoşbəxtəm ki, bax, xəyal qurduğum evimizdən, viran evimdən belə ruhum sakitdir. İnanın, bax, belə hüzurluyam bugünlərinə. Baxmayaraq ki, hər tərəfə baxırsan, virandı, amma elə bil içim sakitdir. Şükür Allah, bugünə şükür, min şükür. Mən nə deyirəm, mən o qədər qəlbimlə danışan insanam ki, hər dəfə deyirəm Allah, millətimizi, dövlətimizi ucu elə. Bax, şəhidləri, hər gecə mən namazda şəhidlərimizə dua eləyirəm ki, bax, bu torpaqları bizə qaytardılar. Ali Baş Komandamıza, inanın, hər dəfə can sağlığı arzulayıram ki, bu torpaqları bizə qaytardılar, şükür. Biz nə istəmişik? Bu viran olmuş torpağı istəmişik də. Özümüzün haqq olan torpaqlarımızı istəmişik. Bu gözəllikləri insan yaratmışdır. Bəli. Yenə də həmin insan həmin gözəlliyi yaradacaq. İnşallah, Allah qoysa, inşallah. Qarabağ lalası böyük Azərbaycandır. Düzüm dağım Qarabağım alacanım eyim. Düzüm dağım Qarabağ, cennet bağım Qarabağ. Biz odlar evladıyız. İlk ocağım Qarabağ. Qəsəbənin aşağısından üzü yuxarı köhnə evə tərəf qalxırıq. Bu yol əvvəllər olmayıb. İşğaldan sonra ermənilər kəndin ortasından özlərinə yol düzəldiblər. Bax, bu dayandıqları yer əvvəllər Teymurovlar ailəsinin həyət bacası idi. Bura doğru gəldikcə ailənin ovqatı da dəyişir. Frəngiz xala ilə Xosrov dayının 10 uşağının 6-sı Əliağalı da, 4-ü isə məhz bu evdə doğulub. Bir daha anlayıram ki, doğulduğun ev deyilən bir tilsim var. Bu, izah olunmaz hisdir. Bax, o xəstəxanada mən dünyaya göz açmışam. Yəni, bu sizin dünyaya göz açdığınız, addım atdığınız evdir. Bəli, bu ilk mənim göz açdığım ev buradır.
Deyirsiniz ki, hardan belə... Səsiniz pərvazlanıb. Pərvazlanıb, bax burada, bax. Orada görürsünüz, mədəniyyət evidir. Bu yay klubuydu, o tərəfdəki, o dağılmış yer bizim mədəniyyət evimiz idi. Və orada bütün o öz fəaliyyətlərini deyərdim də. Və orada oxuyurduq, elə evimizə yaxın, görürsünüz, məsafədə azdır. Elə qaça-qaça gəlirdik. Bütün tədbirlərdə elə bir yeni il, ondan sonra 8 mart tədbirləri orada gedirdi. Və çıxırdıq elə evin üstündən yay vaxtları da o vaxt Hindistan filmləri gedirdi. Bəli, orada açıq zalda, ekran da görünür. Ekranı da qalıbdır, bax, orada. Bəli. Oradan baxırdıq, nə bilim, o qədər xoş, necə deyərlər, hadisələr başımızda. Bura sizin ilk səhnə təcrübəniz olub da, faktiki. Həqiqətən də elə olubdu. Yəni, ilk səhnəyə çıxmağımız, necə rəftar eləməyimiz. Ümumiyyətlə, bir şey deyil mi, Saadət xanım? Bizim bu mədəniyyət evində o vaxtı Bakıdan çox mədəniyyət işçiləri, bax, bu salonda, bu mədəniyyət evində iştirak edirdi. O vaxtı rəhmətli Tükəzban xanım, Sara xanım. Bax, bu salonda, mədəniyyət evində iştirak edirdim. Mən konsertlər verirdilər. O vaxtı zəhmətkeş insanlara axı konsert verirdilər. Və elə o vaxt, uşaq vaxtında yadıma gəlir ki, bax, o insanlar da, o sənətkarlar da, bax, burada bu mədəniyyət evində konsert verirdilər. Ümumiyyətlə, bizim ailəmiz, anamın səsi olduğuna görə mədəniyyətə çox bağlı bir insanlar olmuşuq. Atam rəhmətli, o qədər vallar alıq yığırdı evə. Musiqiyə çox qiymət verən bir insan idi. Evinizdə daim musiqi, musiqi səslənibdi. Bu da mühitdən, torpaqdan irəli gələn şeylərdir. İlk səhnə təcrübəniz, bax, bu mədəniyyət evində, bu mədəniyyət evində olubdu. Nə öyrədib sizə bu səhnə? Mədəniyyət öyrədibdi, ismət öyrədibdi, nə bilim, vətəni sevmək öyrədibdi. Dünyanın, özünüz bilirsiniz ki, çox yerlərində olmuşuq, çox səhnələr görmüşük. Amma nə xoş oldu ki, bu günlərlə mənə ki, üçüncü sinifdə Anakür oxumuşdum. Heç Cahangirovun Anakür. Bax, bu salonda. Bilirsiniz, nə gözəl idi bura. Şükür bugünə ki, yenə gəldik. Gözlərimiz o zamana qayıtdı. Ebi yoxdur, belə olsun, amma torpağımız bizdə olsun. Bura bizim, mənim üçün çox dəyərlidir, eləcə də ailəmiz üçün. Mən burada doğulmuşam. Bura mənim ən yaralı, ən kövrək yerim, ən çox buradır. Evimiz balaca olsa da, kiçik olsa da, amma nə onda dərdimiz var idi, nə qəmimiz var idi. Böyük ailəmiz var idi, çox böyük. Hamı elə bir xoşbəxt idi, bacılarım buradan köçüb. Burada o qədər böyük idi ki, həyətimizdə çox böyük idi. Ora qədər təsəvvür eləyən həyətimiz var idi bizim, bir-birimizi görmürdük. Orada bizdən hərdən nənəmə deyirlər, neçən ildə havaq olmuşsan, deyir bala, el dağa gedəndə olmuşam. Həmişə bax buradan keçərdim. Böyük, bax burada böyük idə ağaçlarımız var idi, heç birini görmürəm. Bax burada futbol meydançamız var idi. Yeməkxana da bu tərəfdə idi. Biri yoldan da Əlmədətli kəndinə gedirdi, biz məktəb ora gedirdik. Yolumuz çox uzaq idi. Özü də burada bir soyuqlar olur ki, bu, heç bir soyuğa bənzəmir. Səhər atamız dururdu, bizə cığır açırdı ki, dərsə gedək. Qarın cığırın. Çox gözəl illərimiz burada keçirdi. Çox gözəl illərimiz. Dərsiz, qəmsiz. Mənim anamın gözəl səsi olubdu. Biz hamımız anamızdan öyrənmişik. Oxuyurdum mən. Mən 6-cı sinifdən toylara gedirdim burdan. O vaxtlar qız yox idi. 3-4 dənə qız var idi. Oxuyan, yəni, neçənci illərdən danışıram. Onda belə deyildi də, məsələn, yaşlı-yaşlı adamlarda oxuyan qıza qoymurdular. Amma mən məktəbdən başlamışdım oxumağa, bacım vardı, ibadət o öyrədirdi məni, belə elə, elə elə, belə geyin, belə dur, klublarda nə məş, konsertlərdə balaca vaxtı öyrədirdi məni. Çıxırdım, oxuyurdum, klubumuz da bu deyib, buradadır, bax, evimizin yanında klubumuz. Sonra buradan köçdüm, üzr istəyirəm, ailə qurdum. Uşaqlarım oldu, biraz ara verdim. Yəni, mən sırf toya getmişəm. Efir biraz məndən uzaq olubdu. Uşaqlarınız xatırlayır buranı? Xatırlayır. O biri evi çəkəndə siz o aşağıdakı evimizi, böyük oğlum Türkiyədə yaşayır.
oradan zəng eləyibdi. Elə bir dəfə də orada ağladım. Deyir, mama, sola çıx, orada bizim təndirimiz var idi. Gör, bunun nə yadında qalıb. Bir də deyir, o baxdı, Ayda xala bizi gizlətdi, ora qırat düşmüşdü. Onun üstünə çıxma, atıla bilər, ha. Elə şey oldum ki, onun neçə yaşı vardı, heç bilmirəm. Mən yadımdan da çıxıb mənim. Uşaq idilər, körpə idilər. Niyə? O baxdı, bacım gəlib baxırdı uşaqlarıma. Aparmırdıq, biz inanmırdıq ki, biz gedə bilərik, biz qaşqın düşə bilərik. Buranı o canavarlar, nə bilim, leşlər gəlib ala bilərik, inanmırdıq. Son günü çıxmışıq biz. Bir gün burada olmağım belə bir ki, uşaqlığım yadmadı. Şöyə də 8 yaşında uşağın gördükləri, indi elə bu da gözüm qabağında canlanır. Mən bura gələndə 8 yaşım, birinci sinifə mən buradan getmişəm. Danışmaqla demək olmur da, bunu sözlə deyə bilmərəm mən. Nə hisslər keçir. İnsan nə qədər dözümlüdür ki, bunların hamısını dillə deyə bilir, amma ürəyində onu deyə bilmir. Burada yol olmuyordu, bura bizim həyətin olan həyətdir. Ermənilər sonra da buradan yol çəkiblər, beləsinə, Əlağalı kəndinə, qəsəbənin içi ilə çəkiblər. Bura bizim böyük stadiondur görükür, bu da bizim həyət idi, o böyük həyətdir. Bütün bu ərazi sizin həyət olub? Bəli. Bu yol olmayıb əlbəttə? Yox, bura əvvəlcən yol burada olmayıbdır. Bunu sonradan ermənilər çəkib özləri üçün yol eləyir, qəsəbənin içi ilə. Birinci Qarabağ müharibəsinin iştirakçısı kimi 44 gün müharibəni izləyəndə, vətən müharibəsini izləyəndə hansı hissləri keçirirdiniz, nə düşünürdünüz? Elə gün olmurdu ki, o televizorun qabağında mən 44 gündə heç ora tərpənmədim. Ancaq o televizorun qabağında haçan deyəcəklər ki, bu alındı. Yavaş-yavaş gəlirdi, Allaha şükür ki, elə oldu ki, elə həqiqətən də müharibəni gedişatın dəqiqliyi ilə həmi siyasət həm də canları sağ olsun bizim qabaqda gedənlərimiz hamısı. Allah şəhidlərimizə qəni rəhmət eləsin. Onlar sağdır. İndi bugünü biz onlara görə gəlib çıxmışıq buralara. 7 bacı, 3 qardaş olmuşuq. Böyük bacımla böyük qardaşım rəhmətə gedibdi. Atam da rəhmətə gedibdi. Qalan bacı qardaşlarım yaşayır hamısı. Onların hamısı işğaldan öncə burada rəhmətə gediblər? Atamla bacım burada, amma qardaşım sonradan vəfat etdi. Heyhat niyə qəlbimdəki odlar odlan sümür yenə sömür heyhat niyə qəlbimdəki odlar sömür yenə sömür yenə sömür Yamaldan sandım, yandım elə yandım, yandım elə yandım, yandım elə yandım, yandım elə yandım, yandım elə yandım. Kəndin bu hissəsindən Azərbaycanın, Qarabağın, Ağdamın ən nadidə incilərindən olan Xaçın gölünə mənzərə açılır. Baxdıqca düşünürəm ki, Nəzakət xanımın gözəl səsi bu mənzərədən ruh, bu sudan qida alıb. Bu göldə elə bir sehir var ki, heç bir video, heç bir foto onun gözəlliyini göstərə bilmir, huzurunu heç əks etdirmir.
4 fəsildə 40 gözəlliyi var buranın. Xaçın yazda daşan divanə, qışda susan nazəndə kimidir. Xaçın gölü də elə bu tərəflərin qaragiləsidir. Nəzakət xanım, biz sizin, təkcə sizin yox, ümumiyyətlə bu ərazidə doğulanların, böyüyənlərin göz bəbəyi olan Xaçın gölünün ətrafındayıq. Qəsəbəniz də buranın adını daşıyır. Siz hamınız özünüzü, bax bu ətrafda, bu gölün bütün ətraf kəndlərində doğulanların hamısı özünü Xaçın Dərbəndli, Xaçınla hesab edir. Və bilirəm ki, sizin bura çox gözəl günləriniz bağlıdır. Bəli, uşaq vaxtı biz bura gəlirdik, simavar üçün qamqalaq deyirdilər. Bəli, bəli. Bax, onlardan yığırdı bacılarımla, qardaşımla, ondan sonra. Bax, burada o qədər palaz yumuşuq, yunu yuyurdu, bax burada. Nə bilim, o qədər gözəl xatirələrimiz var. Ümumiyyətlə, bu tərəfdə də Ayda bulağı var da, bilirsiniz. O qədər soppa soyuq suyu var ki, ondan sonra bizdə qıcı bir ot var. Bəli, qıcı, bəli, bəli. Bax, onu oradan yığırdıq. Qızı qulağı var idi burada. Bax, o tərəfdən gedib kəkotu yığırdıq. Uşaq vaxtı o qədər xatirələrimiz... Burada yaxşı balıq olurdu. Forel balıqları, inan, o qədər dadı gözəldir. Mən buradan gedəndən sonra o forel balığın dadını mən bilməmişəm. O qədər gözəl dadı, özdə bizdə tez-tez evdə pişirildilər. Onların tutanları da var idi. İnanın, hər dəfə qardaşım da tuturdu, amma balıq tutan var idi. Həmişə ondan alırdıq. Çox dadlı foreli var, bax bu gölün. Allah sizi sevindirsin, çox sağ olun ki, gətdiniz bu, buralarda gördük. Təzdən o xatirələrimiz canlandı. Bu günlərinə demək olar ki, bizim ən xoşbəxt günlərimizdən biridir ki, gəncliyimizi yada saldınız. Nə bilim, bu torpaqlar mənim üçün hər varlıqdan yüksəkdə duran bir yerlərdir. Bu göldə bə qəribə bir huzur var. Huzur var, bəli. Bunu çəkib görsədirdilər, üzləri qar olmuşlar. Belə, inanın, heç əsəbimdən gecələr yata da bilmirdim ki, öz doğma evləri kimi, öz məkanları kimi istifadə edirlər. Ona görə, nə bilim, buralar bizim üçün çox əzizdir. Bugün bu gölün kənarında Nəzakət xanım dayanıb. Azərbaycanın xalq artisti. Çox sağ olun. Bu, ondan da əlavə, mənim bacım uşaqları, biz həm yaşıda olmuşuq, bax burada o qədər həm dalaşmışıq, həm bax buralarda da quz otarıdıq. O qədər gözəl idi ki, özdə bu göl çox daşırdı. Bax, o ora qədər, ağzına qədər dolu olurdu və o tərəfə çox gedirdi. O tərəfi də var bunun. İndi biraz nəsə su azdı, çox gözəl xatirələrim var burada. Belə. Çiçəklənəcək bunların hamısı. İnşallah, Allah qismət eləsin. Elə torpaq var, hər şey var. Torpaq var, həyat var. Torpaq var, gələcəyimiz var. İnşallah. Onu düzəldən də bizim analarımız, qardaşlarımız, atalarımız olub da. Yenə də o gözəllikləri bəxş edəcək insanlara. Amma illərimiz getdi də. Bu yaşımızda iki müharibə gördük. Ona görə bizim üçün çox biraz ağrıcıdır. Amma şükür olsun ki, torpaq qayıtdı. Əsas budur.